Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müdafiə Nazirliyi açıqlama yaydı mayın 12-si saat 17:15-də Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Zod istiqamətində yerləşən bölmələri Azərbaycan ordusunun üzbəüz mövqələrini minaatanlardan atəşə tutub. Bu barədə Oxu24.com-nə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülür. Şəxsi heyət və texnika baxımından itkimiz yoxdur.